liftdən imtina edib, pilləkəndən istifadə etmək idman və sağlamlığınız üçün müsbət təsirlər göstərə bilər. Yeni bir araşdırma gündə 5-dən çox pilləkən qalxan insanların ürək-damar xəstəlikləri riskinin daha az olması müəyyən olub. Müntəzəm olaraq 5 pilləkən qalxan insanlar qalxmayanlarla müqayisədə ürək problemi və ya insult riski 20% daha azdır. Hər gün 15 dəqiqə bunu etmək arıqlamağınıza, diabet riskinin azalmasına və sümüklərinizin sağlam olmasına da kömək edəcək. Mütəxəssislər pilləkənləri 15 dəqiqəyə çıxmağın faydaları haqqında ətraflı məlumat verib. Bu üsul arıqlamağınıza, qan təzyiqinin tənzimləməsinə, beyin sağlamlığınıza, şəkərli diabetin tənzimləməsinə, ürək-damar sağlamlığınıza, qarın piylərinin əriməsinə və bu kimi sağlamlıq faktorlarının yaxşılaşmasına kömək edir.